Bəs insafın harda qaldı? Gözümün yaşaldı getdi. Qəlbim intizarda qaldı. Yolumu daş aldı getdi. Şaş xəbərin ola bilə. Ürəyinə dola bilə. Hərdən yadına sala bilə. Miskilim baş aldı getdi. Saçlarıma düşüb də dən. Vallah deyim biləsən sən. Bəlkə insafa gələsən. Fikrim çaş baş oldu getdi. Fikrim çaş baş oldu getdi. Müəllif Bəxtiyar Qarabağ.